olur. Ali Bey siz de musikçisiniz. Bəli. Skripka çalırsınız. Bəli, mən skripka ustasıyım. Çok güzel. Öte çok sənətkarlarınız İndi siz harada kalırsınız? Yani eviniz var yoksa siz de kirada kalırsınız? Mən de elə kirada dostlarımın, dostlarım var, bəli. Aileli olmuşsunuz? Bəli, aileli olmuşum. Uşaqlar var? İki evladım var, mənimle değiller, bəli. Bakıda yaşayırlar? Bakıda yaşayırlar, analarının yanında. Vahidi neçə uşağı var idi? Vahidin üç oğlu. Üç oğlu? Üç oğlu, bəli. Biri məhbus həyatı yaşayır, dedi. Bəli. Və ikisi? Birini də mən gətirdim, bak deyirsiniz ki belə, pul göndərdim Antalya'dan, barmen gətirdim, düzdür, sənəti də yaxşı idi. Dövlət şeylərə gedir, eliniz müəllim, elə ki, özür istəyirəm, elə ki, dövlət səviyyəsində olan o kongreller zatlar olur, o da barmenlərə, şeylərə, o serivrovkanı göstərir. Gətirdim oraya, orada o şeyləri gördülər, onu barlar şefi qoydular, sonra FMB müdürü qoydular. Sağ olsun, müdürümüz də Şuşalı idi, Azərbaycanlı, Türkiye'de, Antalya. Bəli, 3-4 tane iş adamı var, Şuşalı idi. Adını çekmek istemiyorum ama çok buradan güzel. Buradan gedən idi, yoxsa əslən? Əslən Şuşalı idi. Başa düşdüm. Aha. Şey, illərində gedib, çok da güzel insandı. Yani milletimizin de qadrini bilen idi. Nefti komandası gelmişti. Ümumiyyətlə, Antalya'da böyle bir tradisiya var. Yayda bütün ölkələrdən, Sovet Respublikalarından da gəlirlər, orada yığışırlar. Aha. Orada o tuneller keçirdirlər. Hətta G20 zirvəsi de Antalya'da olur. Yani aha, bəli. Neyse, dilim biraz buluyor. Hə, oğlanı götürdünüz, gətirdiniz orada. Sonra nə oldu? Vahidin nə oldu? Amma orada üzr istəyirəm, muzikanta elit neçəyli baxırlar. Müzikdə oldu bu uşağın axırı. Ya o uşaq afçantlara zədə içki zad verdi, kamerayı çəkdi, patron məni çağırdı ki, kardeş burada olmaz. Onu qovladılar oradan. Yəni mən Vahidin oğluna... Hə, onu qovdular. Kardeş oğlu kimi kamerayı çağırmışam da, pulunu da pulat denəmişəm, şey denəmişəm, onu deyə bilər. İndi harada da oğlan? Şəhərdədir, hardasa işləyir. Telefonda zəng çatmır, zəng vururam. Və o birisi oğlu? Telefonda zəng vurmuşam, çatmır. O birisi oğlu bizim yanımızda idi, küçük oğlu yanımızda idi, bir saat gelmişti, məzarlıqda idi, nasıl olsun da. Hə, orada idi. Hə, gəldi, öptü, məhruz ağladı. Sabahları geleceğim onun anasının yanına, evlərinə, bir söhbət edeceğim. Yaxşı, bəs bunlar bu... Ama yoldaşı, onun Vahidin birinci yoldaşı, çok güzel kadındı. Mən onun anamdan sonra ikinci bir kadın ki, yani bu uşaqların anası. Bu uşaqların anası, bəli. Ay, sağ ol. Bəs sonra bu Vahidi onları niyə qəbul edəmir? Yani kaş ki, mən ya bir başka bir hörmətli yox. Yaxşı kişilərə eləncə qadınlar kismət olaydı. Ama Vahid onun qədrini bilmədi. Bak, bir dənə də söz deyim sizə. Bunu mən Quranın kitabı gətirim, əlimi basım. Vahid hardasa şəhərdə bir qadın müğənni ilə yaşayır deyilirdi. Olub, mən düzün danışaq. Məşhur müğənnidir. Mən kiçiyəm ondan, bax. Məşhur müğənnidir. Bəli. Adı nə idi? Bilmirəm ya adını. Baş hərfindir, neçə olmuş, mən taparam. Azərbaycandandır da müğənni. Hə, də hə. Bəli, bax deməli, bax xanım, gözəl xanımsız. Özü də huşunasız. Mən götürdüm onu, dedim Vahid, niyə belə eləyirsən? Deyir ki, uşaqların əlində televizor pultu var. Əşi, mən hislənə, deyirəm, bak kişi, mən kəşki ailəm olaydı, stolun altında, uşaqlarım oturublar, stol deyir, divanda oturublar. Başımı qoydum, kızı bunu əlim altına, oğlumun ayağına, pultla dağın zarfı deyib, yataydı mənə, ailənin şirinliyi bundadır. Neyse, İradə xanım mənim dinlədi, biraz 5 dağın içində getdi, ətisad düzdür, qoşdu, qəşən bozmarsan, deyir ki, əlişkən, sən doğrudan mənim xətrimi necəcən istəyir, sabah gezeyim onlara. Şeylə deyir, deyirəm, vaxtı, Allah əmənə sonra qal aynı oyunda. Bir həftədən sonra gördüm ki, gəndə qaçıb, gəlib babiləncinə. Amma, dalınca danışma olsun. Nə eləmişəm sən? 3-5 bat verəcəm ki, qal. Halal xoşu. Mən ayrılmışdım, amma mənim ətrafımda elə bir qohum məqrəbə tapılmadı ki, mənə yoldaşımla barışdırsın. Mən də ailəmdən boşanmışam. Sənin müğənniliyinə qoşuldun. Boş şeylərin üstündə. Gordus. Maksim Gorki deyir ki, Gordus, это огромный вывеска фальшивой души.